Milli Məclisin iclasında müzakirə edilən məsələlərdən biri də Dövlət Sosial Müdafiə Fondunun gəlir və xərclərinin artırılması məsələsi olub. Artan büdcədən pensiya və müavinətlər də öz payını alacaq. Yəni artımın olacağı gözlənir. Pensiya və müavinətlər artırıla bilər. Çünki Dövlət Sosial Müdafiə Fondunun gəlir və xərcləri artırılır. Xəbəriniz olsun xəbər verir ki, bunu Dövlət Sosial Müdafiə Fondunun 2022-ci il büdcəsi haqqında qanuna dəyişikliyi şərh edən Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev deyib. Millət vəkili bildirib ki, büdcədəki artım öncə pensiyalara öz təsirini göstərəcək. Millət vəkili uşağın anadan olmasına görə müavinətin məbləğinin artırılmasına da diqqət çəkib. Təklif olunan dəyişikliklər nəzərə alınaraq, işsizlikdən sığorta fondunun 2022-ci il büdcəsinin gəlir və xərclərinin də 1 milyon manat artırılması nəzərdə tutulur. Bu artım əsasən ictimai işləri yerinə yetirənlərə yönəldiləcək. Rusiyanın Ryazan vilayətində İl-76 hərbi nəqliyyat təyyarəsi mühərrikindəki nasazlıq səbəbindən məcburi sərt eniş edib. Xəbəriniz olsun xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. İlkin məlumatlara görə təyyarədə 85 nəfər olub. İl-76 təyyarəsinin qəzaya uğraması nəticəsində 80 nəfərin öldüyü bildirilir. 5 nəfər xəstəxanaya yerləşdirilib. Onlardan biri reanimasiyadadır. Hadisə nəticəsində elektrik xətləri zədələnib, bir neçə küçə işıqsız qalıb.